Salam dəyərli müəllimlər. Riyaziyyatdan bugünkü mövzumuz İsfindiyar Ələzovun qaydalar kitabından səhifə 129-da yerləşən blok mənzil mərtəbə məsələləri olacaq. Keçək suallarımızın izahına. Deməli, ilk sualımızda, birinci sualımızda bizə deyir ki, 10 mərtəbəli evin hər mərtəbəsində 3 mənzil var. 90-cı mənzil hansı bloka düşür? İlk öncə gəlin bir blokun neçə mənzil tutduğunu tapaq. Yəni onun üçün 10 dənə mərtəbəsi varsa, hər mərtəbədə 3 dənə mənzil varsa, 10 vur 3 30 dənə mənzil var. Yəni bir dənə blokumuz 30 mənzil tutursa, görüm 90 mənzili neçə blok tutar? Yəni 90-ı bölürəm 30-a, düşür 3 dənə blok. Yəni 3 dənə binamız olsa, 90 dənə mənzili ora yerləşdirə bilərik. Deməli 90-ı da 30-a bölürük, dedik ki 3 dənə blok bizə lazımdır. Növbəti sualımızla davam edək. Dir 9 mərtəbəli evin hər mərtəbəsində 2 mənzil var. 92-ci mənzil hansı bloka düşür? Yenə də 9 mərtəbəsi var, 2 dənə mənzil var. 9-u vurub 2-yə bir bloku neçə mənzil tutduğunu tapıram. Yəni bir blok 18 dənə mənzil tutur. 18 dənə mənzil tutur. Və bizə deyir ki, 92-ci məzil hansı bloka düşür? Onun üçün 92-ni bölürəm 18-ə. 92-ni 18-ə bölsəm düşəcək 5, qalığı qalacaq 2. Düzdürmü? Düşdü 5, qalığı qaldı 2. Bax diqqətli olun. Bax burada diqqətli olmaq lazımdır. Bizim 5 dənə blokumuz tam şəkildə doldu. 2 dənə mənzilimiz qalıbsa, bu 2 dənə mənzili məcburuq ki, 5-i də olubsa, növbətə 6-cı blok lazımdır bizə. Yəni qalıq qalıbsa, tapdığınız cavabın üzərinə 1 gəlin. 5-in üstünə 1 gələndə olur 6. Yəni bizə 6 dənə blok lazımdır. Təkrarlayırəm. 92 bölürük 18-ə, yəni bir bloğun 18 mənzil olduğunu tap, tutduğun tapdıq. Sonra 92-ni bölcük 18-ə -də. 5 dənə blok tam şəkildə doldu, 2 dənə blokumuz artıq qaldı. O artıq qalan mənzilləri atasa deyil 2 üçlə. Təbii ki, onlar üçün də biz yeni bir blok inşa etməliyik. Yəni 5 blok doldu, növbəti keçməliyik 6-cı bloka. Yəni doğru cavabımız oldu 6 blok lazımdı bizə. Növbəti sualla davam edək. <coughs> 5 mərtəbəli evin hər mərtəbəsində 3 mənzil var. 68-ci mənzil hansı bloka düşür? Gəlin baxaq. İlk öncə 5 mərtəbəli evdir. Hər mərtəbəsində 3 dənə mənzil varsa, 15 dənə mənzil olduğunu tapırıq. Yəni bir blok 15 dənə mənzil tutur. Onda 68-i bölürük 15-ə. Düşür 4, qalıq qalır 60, qalıq qalır 8. Düzdürmü? Yenə də bax diqqətli olun. Bizə deyir ki, neçə dənə blok lazımdır? Bax, 4 dənə blok doldu tam şəkildə. 4-ü doldu. Qalğın qalbsa tapdığın cavabın üzərinə birlə. Yəni 8 dənə mənzil üçün yeni bir blok lazım olacaq. Ona görə də 4-ün üzərinə birləlik deyir ki, 5 dənə bizə blok lazımdır. Növbəti sualımız 4-cü sualımızla davam edək. <coughs> 4-cü sualımıza nə deyir? 5 mərtəbəli evin hər mərtəbəsində 3 mənzil var. 68-ci mənzil hansı mərtəbəyə düşür? Bu dəfə 68-ci mənzilin hansı mərtəbədə olduğunu soruşur. Va diqqətli olun, bunu da aydınlıq gətirəcəm. 5i vur 3-ə olur neçə? 15 dənə mənzil. Yəni 1 dənə blokumuz 15 dənə mənzil tutur. Gəlin 68-i bölək 15-ə. 68-i bölürük 15-ə. Düşür neçə? 4 düşür, qalıq da qalır 8. Bax diqqətli olun. Bizə bizdən soruşur hansı mərtəbəyə düşür? Mənzilin hansı mərtəbəyə düşdüyünü soruşur. Blok desəydi deyəcəydi 4 4 düşüb qalıq 8 qalıbsa, yəni qalıq qalıbsa deyərdi 5-ci blok. 5-ci blok. Amma bizdən konkret mərtəbəsini də soruşursa, bax qalan qalığa baxırıq. Qalığım neçədir? 8. 8-i bölürəm 3-ə, çünki hər mərtəbədə 3 dənə mənzil yerləşir. 8-i 3-ə bölürəm, düşür 2, qalıq da qalır 2. Qalığın qalıbsa, tapdığın cavabın üzərinə bir gəl. 2-nin üzərinə 1 gəlirəm, olur 3. Düzdürmü? Deməli, neçinci mərtəbəyə düşdü? 3-cü mərtəbəyə düşdü. Əgər blokla bir yerdə sorsaydı, 5-ci blok 3-cü mərtəbəyə düşdü. Yəni mərtəbəni sorsa, tapdığınız cavabda, yəni qalığı Qalığı bölürsüz mərtəbənin sayına, yəni mərtəbədə neçə mənzil var, mənzilin sayına daha doğrusu. Qalığı bölürsüz mənzilin sayına, 83-ə bölürsüz, 2 düşür, qalıq qaldı 2. Qalığın qalıqsa tapdığın cavabın üzərinə bircə. Deməli, 3-cü mərtəbəyə düşmüş olacaq. Növbəti 4-cü, 5-ci sualımızla davam edək. Deyin, 10 mərtəbəli evin hər mərtəbəsində 4 mənzil var. 172-nin 2-ci mənzil hansı mərtəbəyə düşür? İlkcincə 10 dənə mərtəbəmiz var. Hər mərtəbədə 4 dənə mənzil varsa 40 dənə mənzil olduğunu tapırıq. Yəni bir blok 40 dənə mənzil tutur. Ona görə də 172-ni bölürəm 40-a. Düşür 4 4 qalır, yazaq. Qalıq qalır 160 12. Qalıq qalır 12. Bizə deyək ki Mənzil hansı mərtəbəyə düşür? Mənzilin hansı mərtəbəyə düşdüyünü soruşur. Əgər blok desəydi, 4 düşmüşdür, qalğığım qalıbsa, deməli 5-ci bloka düşür. 5-ci blok. Amma bizdən mərtəbəni soruşur. Mərtəbə deyəndə baxırıq qalığa. Qalğığım neçədir? 12. Bu qalığı götürüb təzədən bölürük. Bax, mənzilin sayına. Hər mərtəbədəki mənzilin sayına 4-ə düşür neçə? 3. Deməli neçənci mərtəbədə yerləşəcək? 3-üncü mərtəbədə. 3-cü mərtəbə. Bizdən sadəcə 3-cü mərtəbəni soruşurlar. Əgər blokla bir yerdə soruşsa deyəcəydiniz 5-ci blok 3-cü mərtəbədə 172-ci mənzil yerləşir. Növbəti 6-cı sualımızla davam edək. 6-cı sualımızda deyilir ki, 7 mərtəbəli evin hər mərtəbəsində 2 mənzil var. 67-ci mənzil hansı mərtəbəyə düşür? Yenə də 7-ni vurub 2-yə tapırıq ki, 1 blok 14 dənə mənzil tutur. 14 dənə mənzildir 1 blok. Və 67-ci mənzilin hansı mərtəbəyə düşdüyünü soruşur. Onun üçün 67-ni bölürük 14-ə. Düşür 4, qalıq qalır 11. Qalıq qalır 11, 56, hə. Qalıq qaldı 11. Bizə deyir ki, mə hansı mərtəbəyə düşür? Əgər blok desəydi, bax 4-cü 4 dənə blok tam doldu. Qalıq qaldısa deməli 5-ci bloka düşdü. Bloku da yazıram sizin üçün, amma mərtəbə bloku soruşmur, amma mən yazıram ki, siz öyrənin. 5-ci blok, amma mərtəbəni desəm, mərtəbəni soruşsa qalığa baxıram. Bax bu qalığı. Bu qalığı götürüb 11-i bölürəm 1 mərtəbədəki mənzillərin sayına, yəni 2-yə. Düşür 5, qalıq qalır 1. Düzdürmü? Qalığın qalıbsa tapdığın cavabın üzərinə bir gəl. Yəni 5-in üzərinə 1 gəlirsən, o 6. Qalğı gəlməyin ha. Qalıqdan asılı olmayaraq tapdığın cavabın üzərinə 1 gəl. Belə düşün də məntiqin. Yəni 5 mərtəbədə olub, qalğın qalıbsa növbəti 6-cı mərtəbəyə yerləşdirməsində o mənzilləri. Deməli, neçənci mərtəbədə yerləşdi? 6-cı mərtəbədə yerləşdi. 6-cı mərtəbə. Yəni 5-ci blok, 6-cı məbloku sizdən soruşmur, yalnız mərtəbəyi soruşur. Deyəcəksiniz ki, 6-cı mərtəbədə yerləşir. Növbəti 7-ci sualımızla davam edək. 5 mərtəbəli evin hər mərtəbəsində 2 mənzil var. 87-ci mənzil hansı mərtəbəyə düşür? Bax. 5-i vurub 2-yə tapırıq ki, bir blok neçə dənə mənzil tutur. 10 dənə mənzil tutur bir blok. 10 On mənzil. Onda 87-ni bölürük 10-a düşür 8, qalıq qalır. Qalıq qalır 7. Bax, bloku soruşsaydı 8 düşüb, qalıq 7 qalıbsa, deməli bu neçəncə mərtəbədir ki, 9-cu mərtəbəyə düşür. Yəni tapdığın cavab üzərinə bir gəlsin, qalıqdan asılı olmayaraq. Yəni bloku soruşsaydı deyəcəydiniz ki, 9-cu blok, 9-cu blok. Amma bizə mənzili soruşur. Mənzili soruşanda qalığı götürürsüz, bərabər qalığı bu 7-ni bölürsüz bir mərtəbəlik mənzəlinin sayına. 3 düşür, qalıq qalır 1. Qalıq qaldı 1. Qalğın qalsa tapdığın cavabın üzərinə bir gəl. Yəni 3-ün üzərinə 1 gəlirsən, olur 4. Yəni neçənci mərtəbədə yerləşir? 4-cü mərtəbədə yerləşir. 4-cü mərtəbə. Bunu da belə yazaq. Bizdən mərtəbəy soruşduğuna görə, deməli 4-cü mərtəbədə yerləşəcək. Deset blokla mərtəbə soruşur. Deyə bilərsiniz ki, suallar soruşa bilər də. Deyə bilərlər ki, hansı blok, hansı mənzildə yerləşir. Deyəcək 9-cu blok 4-cü mərtəbədə 87-ci mənzil yerləşir. Ona görə də bütün suallarda bloku soruşmadığına görə soruşmur, amma mən sizin üçün tapıram ki, ola bilsin ki, sualda sintez kimi verə bilərlər. Deyə bilərlər ki, hansı blok, hansı mərtəbədə yerləşir, onun da tapılma qaydasını öyrənin. Növbəti sual 8-ci suala baxaq. Deməli, 16 mərtəbəli evin hər mərtəbəsində 3 mənzil var. Baxın, 16-nı vururam 3-ə, tapıram 48 mənzil. Yəni bir dənə blok 48 dənə mənzil tutur. Onda görüm bu 200 dənə blok neçə 200 dənə mənzili neçə blok tutacaq? Ona üçün 248-ə bölürəm, düşür 4, qalır 8. Düzdürmü? Məndən mərtəbəni soruşur. Bloku sorsaydı 4 qalır. 4 düşüb qalığın qalıbsa, deməli 5-ci bloka düşür. 5-ci blok. Və amma bizdən mənzili soruşur. Mənzili soruşduğu üçün ney edəcəm? Qalığı götürəcəm. Bax burdakı qalığı götürəcəm, 8-i. Böləcəm 1-ci mərtəbədəki mənzillərin sayına, 3-ə. Çiyəcək 2, qalıq qalacaq 2. Qalığın qalıbsa tapdığın cavabın üzərinə bir gəlir. 2-nin üzərinə 1 gəlirsən, yəni 2 üzərinə 1 bərabər 3. Bunun mahiyyəti ondan ibarətdir ki, Yəni 2 mərtəbəndə oldu, evin artıq qalıbsa, keç 3-cü mərtəbəyə də. Yəni deməli 200-cü mənzil yerləşir neçənci mərtəbədə? 3-cü mərtəbədə. 3-cü mərtəbə. Yəni 5-ci blok, 3-cü mərtəbə. Növbəti 9-cu sualımızla davam edək. 9-cu sualımızda deyir ki, 20 mərtəbəli evin hər mərtəbəsində 5 mənzil var. Deməli 20-ni vurub 5-ə Evin neçə mənzil tutduğunu tapırıq. Olur 100. 100 mənzil. Yəni bir blokumuz 100 dənə mənzil tutur. Düzdürmü? Onda 255-i bölürük 100-ə. Düşür 2, qalıq da qalır 55. Qalıq qalır 55. Düzdürmü? Bizdən deyir neçənci mərtəbəyə düşür? Blok desək də 2 düşüb qalığın qalıbsa, deməli 3-cü blok olacaqdır. 3-cü blok. Amma bizdən mərtəbəni soruşduğuna görə qalığıma baxacam. Qalığım neçədir? 55. Bu 55-i götürüb böləcəm 1 mərtəbəli 2 mənzillərin sayına. 5-ə böləndə elə düşür 11. Deməli neçəci mərtəbəyə düşür? 11-ci mərtəbə. 11-ci mərtəbə. Deməli 11-ci mərtəbədə yerləşəcək. 3-cü blok 11-ci mərtəbə. Növbəti sualımızla davam edək. Deməli, 10-cu sualımızda, 10-cu və sonuncu sualımızda belə deyir bizə. 16 mərtəbəli evin hər mərtəbəsində 4 mənzil var. 302-ci mənzil hansı mərtəbəyə düşür? Deməli, 16-nı vururuq 4-ə, 16-nı 4-ə vururuq, tapırıq ki, 64 dənə mənzil tutur. 1 blok. Onda 302-ni bölürük 64-ə, düşür 4 dəfə qalır qalır 64 40 48 qalır qalır 46. Düzdürmü? İndi bizdən soruşur ki, hansı mərtəbəyə düşür? Blok desək də 4 düşüb qalığın qalıbsa deyəcəydim 5-ci blok. 5-ci blok. Blok. Amma bizdən nəyi soruşur? Bizdən soruşur mərtəbəni. Onsun qalığına baxıram. Qalıq neçədir? 46. Onu bölürəm 1-ci mərtəbəti mənzilin sayına, 4-ə düşür 11, qalıq qalır 2. Düzdürmü? Qalğın qalıbsa tapdığın cavabın üzərinə bir gəl. 11-in üzərinə bir gələcəm, olacaq 12-ci mərtəbə. Deməli yerləşəcək 12-ci mərtəbədə. Yəni 5-ci blok 12-ci mərtəbədə mənzilimiz yerləşir. Bununla da biz İsfindiyar Ələzovun qaydalar kitabından blok mənzil mərtəbə məsələlərini yekunlaşdırdıq. Diqqətinizə görə sağ olun. Hər birinizə uğurlar.